Hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən növbəti video dərsimizə başlayırıq. Mövzumuzun adı bu dəfə kəsrlərin ixtisarıdır. Açırız kitablarda səhifə 56-nı. Mövzu izahına başlamamışdan əvvəl, həmişə kimi videonun əvvəlində deyirəm, yenə də qeyd edəcəm ki, video dərsləri rahat şəkildə ardıcıllıqla tapmaq üçün kanalımızın üzərində vurun, kanalın üzərində daxil olun bu formada, üzərində vuranırsa bu formada bir görüntü çıxır və burada 1, 2, 3-cü yerdə oynatma listələri yazılıb, onun üzərində vurursunuz. Əgər YouTube-unuz türk dilindədirsə, oynatma listələri yazılıb. Rus və ya ingilis dilindədirsə, playlist yazılır. Azərbaycan dilindədirsə, mahnı siyahısı yazılır. Yəni ki, başqa sözlər görürsünüz burada, özünüzü itirməyin. Üzərində basırsınız, bu formada siyahılar çıxır və sizə 5-ci sinif riyaziyyat dərsi və ya 6-cı sinif riyaziyyat dərsi lazımdırsa, bunlardan birinin üzərində basırsınız. İndi bizə 5-ci sinif riyaziyyat dərsi lazımdırsa, bunun üzərində basırıq. Basandan sonra ardıcıllıqla bütün siyahı çıxır. Baxın, səhifə 28, 29, 30, 31. Ardıcıllıqla rahat şəkildə ürəyiniz istəyən səhifəni tapıb, üzərində basıb video dərsləri izləyə bilərsiniz. Yəni, məsələn, hər hansı bir səhifədəki mövzunu tam başa düşməmişsiniz, əvvəlki mövzulardan vurduz üzərində mövzu izahını dinlədiniz və ya tapşırıqları, yəni ki, hər səhifədəki mövzuların və dənə-dənə tapşırılan izahı video dərslərimizə verilmişdir. Əgər kanalımız sizin üçün yararlıdırsa, kanala abunə olmağı da unutmayın. Həmçinin zəng işarəsinin üzərində də basın ki, paylaşımlardan ilk xəbər tutanlardan biri də siz olsun. Yəni ki, bildiriş gəlsin sizə. Video dərsləri izləyərkən də bəyəndiyiniz video dərsləri mütləq like edin. Bəyənməsəniz də unlike edə bilərsiniz və kommentlərdə fəal olun. Bizim səhifəmiz varsa kommentlərdə yaza bilərsiniz və sizin sualınız varsa müzakirə etmək üçün sual şəklində yaza bilərsiniz. Digər yoldaşlarınızla müzakirə edə bilərsiniz. Və salam. Yəni kiminlə ürək sözü varsa həmçinin kommentlərdə yazıb fəal ola bilər. Yəni ki, aktiv olun. Keçdik mövzumuza. Kəsrlərin ixtisarıdır mövzumuz. Bundan qabaqki video dərslərində biz nə keçmişdik? Bərabər kəsrlər və həmin mövzuda nə keçmişdik? Kəsrin əsas xassəsini. Kəsrin əsas xassəsi nə idi? Məsələn, yazım. Kəsrin əsas xassəsi nə idi? Kəsrin məxrəc və surətini, məxrəc aşağıdakinə dedik, surət yuxarıdakinə, tezdən təkrarlayıram. Kəsrin məxrəc və surətini eyni bir natural ədədə vurmaq və ya bölmək olar. Və buna aid də tapşırıqlar həll eləmişdik. Məsələn, ürəyim sizə 24-də 6-nın məxrəc və surətini ikisini də 3-ə vuraram. Vur 3, vur 3. 3 qəribə yazdım, va belə. Yəni, hələ ruska yarım öyrəşməyim. Həmişə başlayanda belə olur elektron ruska. Hə. Bərabərdir 24-ü 3-ə vuranda 72, 6-nı 3-ə vuranda 18. Yəni 24-də 6 kəsri 72-də 18 kəsrinə bərabərdir. Bu vurma idi. Deməli nə demişdik? Kəsrin məxrəc üzərində eyni bir natural ədədə vurmaq və ya bölmək olar demişdik. Deməli bölmək də olurdu. Biz nə edirdik? İstəyiksə kəsrin məxrəc sürətini eyni ədədə, məsəl üçün 2-yə bölürdüm. 24-ü də 2-yə böldüm 6-da. 6-nı 2-yə böləndə 3 olur, 24-ü 2-yə böləndə 12 olur. Alınır 12-də 3. Baxın, bu bölmə əməli ki yoxdur. Kəsrin əsas xassəsindən istifadə edirik ya bölmə, bölməsini deyirəm, vurmasından danışmıram hələ ki. Buna deyirlər ixtisar. Niyə ixtisar? Ümumiyyətlə ixtisar nədir? İxtisar sözünü bəlkə həyatda da eşidirsiniz çox vaxt ki, biraz rus dilində işlədirlər, bəlkə işdə avtobusdan, anobusdan və ya hər hansı bir bölgədən eşidirsiniz. Deyirlər ki, flankes sakraşeniyə düşdü rusca deyirlər. Yəni ki, ixtisara düşdü. Azərbaycan dilində belə deyirlər. İxtisara düşdü. Nə deməkdir o? Sakraşeniyə yəni yadınıza düşür. Yəni ki, işdən çıxarıldı. Bu nə deməkdir? İxtisara salındı. Yəni ki, İşçilərin sayı azaldılır, yəni ki, ixtisara salınır bəziləri və həmin ixtisara salınanlar, yəni ki, azaldılanda həmin şəxslərin çoxusu işdən çıxarılır. Və ya ixtisarı bəzi ədəbiyyat kitablarında görürsüz, hər hansı bir şeiri yazırlar, böyük bir şeirdir, məsələn, Məhəmməd Füzulinin şeiridir. Qısa bir şəkildə yazırlar, üstünə yazırlar ki, ixtisarla və ya hər hansı bir mövzunu yazırlar, yazırlar ixtisarla. Yəni ki, azaldılmış formasıdır. İxtisar nədir? Azaltmaq deməkdir. Və ona görə buna ixtisar deyilir. Yəni ki, ömürlük yazıcıda qalsın ki, buna ixtisar deyilir. Niyə? Niyəsini tam mənfiyyətində başlayırsınız. Çünki 24 ilə 6 azaldıldı. 6, 3 oldu, 24, 12 oldu. Yəni, kəsrin məxrəc sürətini azaltdıq. Bölmə əməlinə istifadə etdiyimiz üçün azaltdıq. Və buna da biz deyirik ixtisar. İndi əslində ixtisarda, biz kəsrlə ixtisar aparanda, artıq 6-cı sinifdə görəcəksiniz ki, 24-də 6-nı ixtisar aparmadıq 2-yə. 2-yə ixtisar aparmaq o deməkdir ki, yəni ki, 2-yə bölürük. 2-yə ixtisar aparmaq biz belə edirik. 6-nın üstünə xətt çəkirik. 2-yə bölüb nəsə alınır? 3 yazıram burada. 24-ün üstünə xətt çəkirəm. 2-yə bölüb nəsə alınır? 12 yazıram burada. Sonra 12-də 3-ü bura köçürürük. 12-də 3-ü. Amma elə ki, bu video dərsdə ixtisarı verərkən belə bir şey vermiblər. Ona görə ki, bu xətlərdən istifadə etməyəcəyik. Amma böyük siniflərin dərsinə baxanda və ya gələcəkdə birisinə ixtisar göstərsə özündən böyük, yəni ki, biz bunun üstündən xətt çəkmək lazımdır. Bilin ki, düz deyir. Amma ki, böyük siniflərdə artıq xətt çəkəcəksiniz ki, biləsiniz ki, ixtisar aparalım. Amma hal-hazırda bu xətlərdən istifadə etməyəcəyik. Neyse, mövzumuz bu qədər asandır. Buradan da oxuyaq. Görək onlar nə yazıblar. Adi kəsin, mən bunu da silim. Adi kəsrin sürət və məxrəcinin birdən fərqli, əlbəttə birə bölmək mənasızdır da, birə bölsən tezən ədəd özü alınacaq. Bu nə ixtisar oldu? Birdən fərqli eyni natural ədədə bölünməsinə kəsrin ixtisarı deyilir.
Bölünmə əlamətlərindən istifadə etməklə kəsirləri asanlıqla ixtisar etmək olar. Düzdür də, bölünmə əlamətləri biz öyrənmişdik. İki hansı ədədlər bölünür? 3-ə, 4-ə, 5-ə bölünmə əlamətlərini öyrənmişdik. Və bölünmə əlamətlərinə biz məxrəc və surətə baxdıq ki, bunlar ikisi də ortaq böləndə tapaq biz. İkisi də ortaq bir şeyə bölünsünlər. Yəni baxsan ki, bu 2-yə bölünür. Bəli, bu da 2-yə bölünür. İkisi də cütdür, 2-yə ixtisar edəcəm. İkisi də 3-ə bölünür. Yəni rəqəmləri cəmi 3-ə bölünür. O ədəd də 3-ə bölünür. Aşağıdakı da eyni şərtə uyğundursa, deməli bunlar 3-ə bölünür. Deməli bölünmə əlamətlərindən istifadə etsək ki, ixtisarı rahat apara biləcəyik. Deməli bütün mövzular bir-birindən əlaqəlidir. Məsələn, 36-24 kəsrinin sürət və məxrəcinin 4-ə bölündüyü məlumdur. Deməli sürət və məxrəcinin 4-ə bölündüyü məlumdur. Bunu vurma cədvəlindən əzbərə bilsin onsuz. 36-24 bərabər 9-6 yazıblar. Niyə? Çünki 4-ə bölüblər. 24-ü 4-ə bölüblər. 6 alınıb, 36-nı 4-ə bölüblər, 9 alınıb. Yəni məxrəci də surətdə 4-ə bölüblər. Daha sonra isə surət və məxrəcin 3-ə bölməklə verilən kəsr üçün ixtisar olmayan kəsri sadə kəsr yaza bilərik. Yəni daha sonra da baxırıq ki, 36-da 24-ü ixtisar apardıq, 9-da 6 almadıq. Görürük 9-la 6 yenə də ixtisar gedir. Yəni yenə də bölmək olar. İkisinin ortaq böləni yenə də var. Çünki 6 3-ə bölünür, 9 da 3-ə bölünür. Düzdür? Deməli ikisini də 3-ə bölə bilərəm. 6-nı 3-ə bölüb 2, 9-u 3-ə bölüb 3. Görürsüz, bu formaya salıb və buna nə deyirlər? Bax bunu öyrənin artıq. Kəsrin ixtisarı nədir bildiniz? Amma bax axırda kəsri ixtisar apara-apara elə bir hala salırsınız ki, bu zaman nə olur? Artıq məxrəclə sürət ixtisar gəlmir. Məsələn 2 ilə 3-ün artıq ortaq böləni yoxdur. Çünki 2 yalnız 2-yə bölünür, bir də 1-ə bölünür. 1-ə bölmək mənasız, onsuz 1-ə bölmədən danışmayacağıq. 3 də yalnız 3-ə bölünür. Düzdür? Deməli ortaq bölənləri yoxdur da bunlar. İkisini də eynidir. Məsələn 2-ni 2-yə bölsəm 3-ü neçəyə bölünür? 3-ü 2-yə bölsəm alınmır axı. Yəni ürəyim istəyəndə bölə bilmərəm, amma ikisi üçün də ortaq bölən olmalıdır. İkisi də bölünməlidir. Yəni bu formaya salandan sonra ki, bir kəsirdə artıq ortaq bölən yoxdur məxrəc və surət arasında, yəni ki, məxrəcdəki ədədlə surətdəki ədəd arasında. Buna deyirlər ixtisar olunmayan kəsir və ya sadə kəsir. Və indi cümlə oxuyun tam başa düşürsüz. Daha sonra isə sürət və məxrəcini 3-ə bölməklə, artıq yəni ki, bunu da 3-ə bölməklə 3-də 2 aldılar, bundan da aşağı verilən kəsir üçün ixtisar olunmayan kəsiri sadə kəsiri yaza bilər. Yəni sadə kəsiri yazdıq, ixtisar olunmayan kəsirdir bu. İxtisar olunmayan kəsirləri biz sadə kəsirlər adlandıracağıq. Bunun haqqında artıq danışdıq. Yəni ixtisar olunmursa bunun adına həm də sadə kəsir deyəcəyik. 36-da 24 kəsrinin sürət və məxrəcini 12-yə bölməklə bu kəsirə bərabər olan sadə kəsiri birbaşa yaza bilərik. Yəni ki, hissə isə də gedə bilərsiniz. Məsələn, 36-da 24 üçün sizin ağzınıza gəlmir ki, birdən-birə bir dəfə 12-yə bölümdə ikisində. Çünki 12-yə bölümdə bir dəfə ixtisar etsən, bir dəfə, yəni birbaşa. Yəni 24-ü bax 12-yə bölüblər, baxın 2 alınıb, 36-nı 12-yə bölüb 3 alınıb. Vəssalam, cavab oldu 3-də 2. Yəni ki, sadə kəsir formasına saldılar. Nə deyirdim mən? Amma birbaşa tapmaya da bilərsiniz. İndi sizə kəsir verib ixtisar aparmaq üçün birbaşa ən böyüyünü tapmaya da bilərsiniz. Bu problem deyil. Onda hissə hissə bölə bilərsiniz. Məsələn, baxdınız ki, 3-ə bölündülər, ikisi də 3-ə böldünüz. Sonra böləndən sonra aldınız yeni bir kəsir, gördünüz, yenə də ixtisar aparmaq olur. Bir dənə də aparın, sonra bir dənə də aparın. Ta ki, ixtisar olunmayan sadə kəsir formasına düşənə kimi. Yəni, hissə hissə də gedə bilərsiniz, birbaşa da gedə bilərsiniz. Heç birisi səhv deyil. Amma birbaşa gedəndə sizin üçün daha rahat olar. Onu da ki, yavaş-yavaş işlədiksə, özünüz sürətli birbaşa ixtisarı tapacaqsınız. Amma birdən-birə tələsməyin. Keçdik indi tapşırıqlara. Birinci tapşırıq nədir? Yaşıl almalar bütün almaların hansı hissəsini təşkil edir? Sadə kəsir şəklində şəklində yazın. Baxın, ümumilikdə bütün almalar neçə dənədir? 1, 2, 3, 4, 5. Bir qabda 5 dənə alma var. Burada da 5 dənə. Neçə oldu ümumilikdə? 10. Burada da 5 dənə 15. Yəni, bütünlükdə 15 dənə alma var. Düzdür? Və bunların neçəsi yaşıldı? 5 dənəsi yaşıldı. Deməli, ümumi 15 almanın 5 dənəsi yaşıldı. Yəni ki, 15 dənədən 5-i yaşıldı. 15-də 5 yazdım. Nə demişdiniz? Almanın hansı hissəsi təşkil edir? Yazdım. 15-də 5 hissəsini. Sonra yazdım ki, sadə kəsir şəklində göstərin. Bu 15-də 5 sadə kəsirdir mi? Xeyr. Çünki 15-dən 5 ixtisar gedir. Sadə kəsir nədir? Məxrəc və surəti ixtisar gedməsin. Yəni, ixtisar olmayan kəsir onda, onda biz buna sadə kəsir deyirik. Bunu da sadə kəsir şəklində sala bilərik. 5-ə bölünmürlər. Məxrəc və surətdə 5-ə bölünür. 5-i 5-ə bölən burada alınır. 1, 15-i 5-ə bölən burada alınır 3. Yəni ki, 15-də 5, 3-də 1-ə bərabər kəsirdir və bu 3-də 1 isə sadə kəsirdir. Sildik bunu, birinci tapşırıqla işimiz bitdi. Keçdik ikinci tapşırıqa. Səadət deyir ki, 24-də 16 kəsrini yazaq bura. 24-də 16. Aha. Kəsrini sadə kəsir şəklində yazmaq üçün sürət məxrəci 4-ə bölmək lazımdır. Sürət və məxrəci 4-ə bölürük. O dinlə eləyək. 16-nı da 4-ə böldüm. Alındı 4. 24-ü də 4-ə böldüm. Alındı 6. Nə deyib? Sadənin fikri doğrudurmu? Doğrudan da bax 4-ə böldük. 4-ə böləndən sonra sadə kəsir alındı mı?
Xeyr, əlbəttə ki, bu sadə kəsir deyil. Niyə? Çünki 4-dən 6 ikisi də cüt ədəd olduğu üçün burada hələn bir yerdə ixtisar parmaq olar, 2-yə bölmək olar. Yəni 4-ü 2-yə bölürük, 2 alınır. 6-nı 2-yə bölürük, 3 alınır. Bax, ikisini də 2-yə böldük. 3-də 2-dir sadə kəsir. 6-da 4 sadə kəsir deyil. Deməli, Saidinin fikri doğru deyil. Niyə doğru deyil? Bu həlli yazırsınız. Buradan doğru olmadığı açıq-aşkar görsənilir. Keçdik 3-cü tapşırığa. İxtisar etməklə verilən kəsirlərə bərabər sadə kəsir yazın. Yəni ki, nə edəcəyik biz burada? Üçüncü tapşırıqda bir-bir bunları ixtisar aparacağız, elə bir formaya götürəcəyik ki, artıq ixtisar olunmayan kəsir formasına gəlsin. Yazıram 42-də 14. Baxın, birinci onu göstərim ki, bax, birbaşa. Birbaşa ikisinin də 14-ə bölündüyünü mən biləm. Siz hələm öyrəşməyə bilərsiniz, işləri hiç öyrəşəcəksiniz. 14-ə bölündüyünü biləm, yəni birbaşa ixtisar aparsam. 14-ü 14-ə böləcəm 1, 42-ni 14-ə böləcəm 3. Yəni cavab oldu 3-də 1. 14-ü də 14-ə böldüm, 42-ni də 14-ə böldüm. Yəni ki, 3-də 1 artıq nədir? Sadə kəsir formasına salın. Amma mən hissə-hissəni göstərəcəm. Siz ola bilər ki, bir dəfəyə ixtisar apara bilməyəsiniz. Bir dəfəyə apara bilirsinizsə, elə bu həlli yazın. Apara bilmirsinizsə, hissə-hissəyə də öyrəşin. Birinci belə baxaram. 42-nə 14 ikisi cüt olduğu üçün 2-yə tam bölünürlər. Bölərəm birinci bunları 2-yə. 14-ü 2-yə böldüm, alındı 7. 42-ni 2-yə böldüm, alındı 21. Düzdürmü? İkisini də 2-yə böldüm. Sonra 7-nə 21-i də görən ki, görmək, vurma cədvəlindən biləm də, ikisi də 7-yə vurma, 7-yə vurmaların içində var idi. Mən ikisi də 7-yə bölünür. 7-ni 7-yə böldüm 1, 21-i də 7-yə böldüm 3. Yəni, bu formada hissə-hissədə gələ bilərsiniz. Keçdik ikinciyə. 33-də 22. 33-də 22. 33-də 22-də neçəyə bölünür? 11-ə bölünür. Bax, rəqəmlər təkrar gəldi. Mən ikisi də 11-ə bölünür. 22-ni 11-ə böldüm 2, 33-ü 11-ə böldüm 3. Oldu 3-də 2. Keçdik üçüncüyə. 108-də 54. 108-də 54. Hissə-hissə geçəcəm mən. Birbaşa nə axırda deyərəm. Birinci baxıram hissə-hissə ki, hələn bilməm birbaşa neçəyə bölüm. 2-yə bölə bilərəm də ən azından, çünki ikisi də cütdür. Bölmə mənimlə bir ki, cüt ədədlər 2-yə tam bölünür. 54-ü 2-yə böldüm 27. 108-i 2-yə böldüm 54. Sonra baxıram, vurma cədvəlinə biləm ki, ikisi də 9-a bölünməlidir. Çünki 27-ni 9-a böləndə cavab 3 alınır, 54-ü 9-a böləndə 6 alınır. Sonra da baxdım ki, 3 ilə 6, ikisi də 3-ə bölünür. Desən, natiq mənim canlı yayın eləyir. Deməli, 3 ilə 6, ikisi də 3-ə bölünür. 3-ü 3-ə böləndə alınır 1, 6-nı 3-ə böləndə alınır 2. Hə, bu nə üçün? Arada gördünüz, nəsə dedim ki, natiq mənim canlı yayın. Orada bildiriş gəldi aşağı, onu bağlayırdım, ona görə dedim. Birdən deyəsək ki, mövzu sahə içində o nə sözü idi. Neysə, cavab alındı 2-də 1. Bu oldu, bunun hissə-hissə. İxtisar. Artıq 2-də 1 ixtisar gedmir. Yəni, sadə kəsir formasına düşdü. Amma birbaşa ixtisar aparmaq istəyirsə, nə edərdiniz? Məxrəci də surətdə 54-ə bölərdiniz. 54-ü 54-ə böləndə, bax, 1, görürsünüz, 1. 108-i 54-ə böləndə 2. Bax, birbaşa bərabəri qoyub, bunu yazıb, bərabəri qoyub, 2-də 1-i də yaza bilərdiniz. Amma hissə-hissə ilə birincidən gedin, birbaşa tapa bilsə, artıq beyniniz daha sürətli işləyə bilsə, lap əla, elə gedin. Amma hələ sürət yığmamışsınızsa, onda da problem yoxdur. Bir dəqiqə, bunu böyüdüm. Yəni, hissə-hissə gedin, onsuz da avtomatik sürətli düşünməyə başlayacaqsınız. Deməli, mən 3-cü tapşırığın neçəsini elədim indi? 3-cüsünü. 108-ə 54 keçirəm, 4-cüsünə. 75-də 25. Baxan kimi görəm, ikisini də sonu 5-lə bitir. Deməli, ikisi də 5-ə tam bölünür. Gəlin 5-ə bilək. 25-i 5-ə bölürəm, cavab olur 5. 75-i də 5-ə bölürəm, məxrəc sürətinin ikisini də. 75-i 5-ə bölürəm, olur 15. Sonra baxıram ki, 5 ilə 15-i də 5-ə bölünür, 5-i 5-ə bölürəm, olur 1, 15-i 5-ə bölürəm, olur 3, cavab oldu, 3-də 1. Artıq 3 ilə 1, məxrəcin sürəti ixtisar gedmir, deməli, sadə kəsir formasına saldıq. Hə, birbaşa ixtisar aparmaq istəyirsə, birbaşa bunu yazandan sonra bərabər də 3-də 1 yaza bilərsiniz. 75-i 25-ə birbaşa bölərdim 3, 25-i də 25-ə bölərdim 1, yəni birbaşa bu formada tapa bilərsiniz. Keçdik, bir dəqiqə bunları silək, 4-cü idi bu, 5-ciyə. Sonuncusudur. Üçüncü tapşırığın sonuncu kəsiri. 56-da 24. Baxan kimi görəm, ikisi də cüt ədəddir. Birinci 2-yə böləm. 24-ü 2-yə böldüm 12. 56-nı 2-yə böldüm 28. Sonra baxıram, yenə cüt ədəddir. Yenə 2-yə bölünürlər. 12-ni 2-yə bölərəm 6, 28-i 2-yə bölərəm 14. Baxaram, yenə cüt ədəddir. 6-nı 2-yə bölərəm 3, 14-ü 2-yə bölərəm 7. Və sən, başqa ixtisar var? Yoxdur. Bax, hissə-hissə getdim. 3-dən 7-də artıq ixtisar gedmir. Birbaşa 56-ı 24 bərabərdə yazardım. 56-ını 8-ə bölərdim 7, 24-ü də 8-ə bölərdim birbaşa 3. Yəni, 7-də 3 cavabını alardım. Bu da olardı birbaşa ixtisar. Deməli, 3-cü tapşırıqla da təmiz qutardıq. Keçdik 4-cü tapşırıqa.
Hər bir kəsrə bərabər olan və məxrəci 8 olan bir kəsr yazın. Hər bir kəsrə bərabər olan və məxrəci 8 olan. Yaza bilərik, problem deyil. Çünki biz kəsrin əsas xassəsini su kimi öyrənmişik. Bundan qabaqki video dərsdə. Yəni ki, vura da bilərik, böyle də bilərik. Məxrəc surəti. Deməli, birinci nə verib? 16-da 12. 16-da 12-ni mən əgər bax bu kəsri məxrəci 8 olan bir kəsr kimi yazmaq istəyirəmsə, deməli bu məxrəc 16-da mı? 16-nı 8 eləməliyəm. 16-nı 8 eləmək üçün nə eləməliyəm? 2-yə bölməliyəm. 16-nı 2-yə bölərəm 8, amma bunu 2-yə bölsəm məxrəci məcburi surətdə 2-yə bölməliyəm. 12-ni 2-yə bölərəm 6. Cavab oldu 8-də 6. Ha, deyə bilərsiniz ki, axı 8-də 6 da ixtisar gedir. Bunu sadə kəsr formasına salaq da. Deyirəm, nöqtələsiz. Riyaziyyatda suallar konkretdir. Bu bizdən sadə kəsr istəməyib axı. İstəməyib. Niyə daha ixtisar var? Bu mənə deyir ki, məxrəci 8 olan bir kəsr yazını yazdım. Bəs salam. Ha, bu yenə də ixtisar gedir, getsin də mən aparmıram. Çünki mənə deyir ki, məxrəci 8 olsun. Bir dənə ixtisar aparsam 4-də 3 alınca mənim sualımda isə onu istəmir. Məxrəc 8 olsun istəyib. Yaxşı, burada saxlayırsınız misalı. Çünki onlar istədiyini artıq verdik. Keçdik ikincisinə, 4-cü tapşırığın ikinci hissəsinə. 4-də 3. Məxrəci 8 eləməliyəm də bunun. Düz deyil, məxrəcin 8 olması üçün bu 4 artmalıdır. Onda nə eləməliyəm? 4-ü 2-yə vurmalıyam. 4-ü 2-yə vuranda 8 olur, onda 3-ü 2-yə vuram, olur 6. 8-də 6. Keçdik 3-cüyə. 24-də 9. 24-də 9. Bu məxrəc 24-dür. Bu məxrəci 8 eləmək üçün 24-ü 3-ə bölməliyəm. 24-ü 3-ə böləndə 8 alınır. 24-ü 3-ə bölmüşəmsə 9-u da 3-ə bölməliyəm. 9-u 3-ə böləndə cavab olur 3. 8-də 3. Bir də bunları silək, sonra 4-dən 5-i də yazaq bura. Çox yer tutmasın. Deməli 3-ünü elədik. 4-cü. 4-cü nədir? 2-də 1. 2-də 1. Məxrəc 2-dir. Məxrəci 8 olmaq üçün 2-ni neçəyə vurmaq lazımdır? 4-ə. 2-ni 4-ə vuranda 8 alınırsa 1-i də 4-ə vurmaq lazımdır. Keçdik 5-incisinə. 80-də 10. Məxrəc 80-dir. Bunun 8 olması üçün 80-i 10 dəfə azaltmalıyam. Yəni 10-a bölməliyəm. 80-i 10-a böləndə 8 olur. 80-i 10-a bölmüşəmsə məxrəci sürətlə 10-a bölməliyəm. 10-u da 10-a böləndə cavab olur 1. Cavab oldu 8-də 1. Deməli 4-cü tapşırığın bütün kəsrlərini həll elədik. Keçdik 5-ci tapşırığa. Nəsə məsələ şəklində bir şeydir. Görək nədir bu? Fikrimdə bir kəsr tutmuşam. Bu kəsrin sürət və məxrəci 30-dan kiçik natural ədəddir. Lap yaxşı. Yəni ki, bir dənə kəsr var. Bilmən nədir? Bunun məxrəc və sürəti, məxrəcindəki ədəddə, sürətindəki ədəd də 30-dan balacadır. 30-dan balacadır. Lap yaxşı. Sonra nə deyir? Sürət və məxrəcin bölündüyü ən böyük ədəd 10-dur. Deməli, sürət də məxrəc də 10-a bölünən ədəddir ən azından. 10-a bölünən ədəddir. Ona görə ədədlər hansılardır? Bax, beynimdə ilk bu gəlir. Bax, mən beynimdəkilər yazıram, amma dəftərə bunu yazmasanız da olar. Beynimə bu gəlir ki, ona görə ədəd 10 özüdür. Sonra gəlir 10-u artıram da 20-dir, 30-dır, 40-dır və s.dir. Düzdür? Amma mən bura indi bu ədədlərdən birisini yazmalıyam. Deyəcəksiniz ki, ah, bu sonsuz sayıdır, amma olsun da sonsuz sayıdır. Amma mən burada özüm seçə bilirəm hansını seçməliyəm. Niyə? Çünki mənə şərt verib ki, məxrəcdəki ədəddə, sürətdəki ədəddə 30-dan baba kiçik natural ədəddir. 30-dan kiçik. Ha, 30-dan kiçikdirsə, deməli baba 30-40 zadı mənə lazım deyil. Çünki 30-30-dan kiçik deyil, 40 artıq böyükdür, 50-60, yəni o birisi sonsuzluq artıq silindi. Deməli, seçimlər azaldı. Deməli, ya onu seçməliyəm, ya 20-ni. Deməli, 20-ni bura yazmalıyam, onu da yuxarı. Yəni ki, böyüyünü aşağı yazırıq, balacasını yuxarı. Deməli, 20-də 10. Bizə sonuç fikirdə tutduğum kəsir hansıdır? Fikrimizdə tutduğumuz kəsir 20-də 10-dur. Baş şərti ödəyir, bəli. 20-də 30-dan kiçikdir, 10-da 30-dan kiçikdir. 20-də 10-a bölünür, 10-da 10-a bölünür. Yəni ki, bunların ən böyük ortaq böləni bunların bölündüyü ən böyük ədəd 10-dur. Yəni, ikisi də 10-a tam bölünür. Şərtimizi ödəyən kəsir 20-də 10 imiş. Keçdik 6-cı tapşırığa. 6-cı tapşırıq. Nədir burada? 17-də 8 kəsri, bax, bunu həll edirik. 17-də 8 kəsri, sadə kəsir, yəni ixtisar olunmayan kəsirdir. Siz bu fikirlə razısınızmı? Fikirlərinizi yazın. Bəli, razıyıq yazırsınız. Bəli, razıyıq da mən yazmıram burada. Bəli, razıyıq. Nəsə mən qısa-qısa yazdım xəttimdə pis gündə olsa da. Doğru lap pis çıxdı. Lap belə də ax xəttim. Bəli, razıyıq. Deməli, niyə razısınız biz? Niyəsini də aşağıda yazırsınız ki, çünki kəsrin məxrəc və sürəti məxrəc və sürətinin ortaq böləni yoxdur. Yəni birdən başqa ortaq böləni yoxdur. Birə bölmək də mənasızdır. Yəni artıq bu ixtisar olunmayan kəsirdir. İxtisar olunmayan kəsirləri də biz sadə kəsir deyirik. Onsuz bizə 10 deyib ixtisar olmayan kəsir deyiblər. Bəli. Nə 17-nə 8 ixtisar gəlmir. Çünki 8 2-yə 4-ə 8-ə bölünür. 17 isə 2-yə 4-ə 8-ə bölünmür. Mən bunu necə ixtisar aparım? Aparım. Deməli bu ixtisar olunmayan kəsirdir. 6-cı tapşırıq da bitdi. Keçdik 7-ci tapşırığa. Gəmidə turistlərdən 24 nəfər qadın, bir dənə yerdə yazaq yadımızdan çıxmasın. Qadın neçə nəfər? 24 nəfər. 40 nəfər kişi, kişilər 40 nəfər. 16 nəfər isə uşaqlar idi. Uşaqlardakı 16 nəfər. Əla. Sonra 1. Deyib ki, birinci nəyi tapaq? Gəmidəki qadınların, kişilərin və uşaqların sayına uyğun hissələri kəsirlə yazın. Yazaq.
Qadınların hissəsi nə olacaq? Yəni qadınlar ümumi insanların, yəni gəmidəki insanların hansı hissəsini təşkil edir? Ümumiyyətlə neçə insan var gəmidə? Yəni qadın, kişi, uşaq fərqi yoxdur da, insan da hamısı. Deməli ümumiyyətlə neçə insan var? Birinci bunları toplayaram. Yəni ki 24 üstə gəl 40, gəl bir kənarda yazın burada. Bax bunu yazanda burada toplayıram. 24 üstə gəl 40 üstə gəl 16. Neçədir? 64, 74, 80. Deməli 80 nəfər adam var. Düzdür? Ümumilikdə. Bu 80 nəfərdən də 24-ü qadındır. Deməli qadınlar ümumi cəmdəki insanların 80-də 24, yəni 80 nəfərdən 24-ü 80-də 24 hissəsini təşkil edir. Bəs kişilər də həmçinin 80 nəfər insan var, 80 nəfərdən 40-ı kişidir. Yəni 80-də 40 hissəsini təşkil edir. Uşaqlar da 80-də 16 hissəsini təşkil edir. Çünki 80 də adam var, 16-sı uşaqdır. Yəni ixtisar aparmaq olar burada, əlbəttə ki aparmaq olar. Kimsə ixtisarla aparıb yaza bilər burada. Məsələn 24 ilə 80 ilə 24 neçə ixtisar aparır, amma kimsə belə də yaza bilər. Buna heç kim səhv deyə bilməz. Çünki bizə ixtisar zad deməyiblər. Deyiblər ki, hansı hissəsini budur. Çünki 80-də 24 də ixtisar o aparsa, məsələn deyirəm, 8-ə ixtisar aparsa alınır 10-da 3. 10-da 3 də eyni kəsirdir. Mən 80-də 24 yazmışam, o birisi 10-da 3 yazır. Müəllim gəlib mənə deyir ki, sən səhv yazmışsan və ya müəllim deməz o sözü. Yəni kimsə gəlib deyir ki, sən səhv yazmışsan, əlbəttə ki, səhv eləyir. Çünki bu kəsirlərin qiyməti bir-birinə bərabərdir. A, əgər şərtdə deyilibsə ki, cavabı tap və ixtisar apar və sən cavabı tapıb ixtisar apamamısansa, bu əlbəttə səhvdir. Riyaziyyat yenə deyirəm, dəqiqliyi sevir. Səndən nə soruşub onu tap. Gedib əlavə şeylər tapmağa ehtiyac yoxdur və ya deyilən şərti tamamlamamış cavabı vermək səhv sayılır. Sən o boyda orada nə boyda iş görürsən, görüb böyük bir məsələ olsun da, iki səhifə həll etmisən, axırda vacib bir şərt var ki, onu eləməmsən də cavabı tapmısan, əslində düzgün gəlmisən. Artıq məsələ başın ayağa səhv sayılır. Başın ayağa deyəndə ki, yəni ki, sən mənə istədiyim cavabı verməmisən. Yəni sən orada nə iş görürsən gör. Yəni riyaziyyat dəqiqliyi xoşlayır. Nəysə, burada nə demişdi? Birinci sualda. Gəmidəki qadınların, kişilərin və uşaqların sayına uyğun hissələri kəsirlə yazın. Yazdım. Qadınlar 80-də 24-dür, kişilər 80-də 40 hissəsini, uşaqlar 80-də 16 hissəsini təşkil edir. Keçdim ikinci suala. Natavan uşaqların sayına uyğun hissəni 64-də 16 kəsiri ilə yazmışdır. Bu doğrudurmu? Baxaq, uşaqlara uyğun hissə bizdə nə idi? 80-də 16 idi. Düzdür? Bura baxım. 74, 80. Ha, 80-də 16 idi. Amma deyirəm birdən bəlkə ixtisar gələndə 64-də 16 alınır. Yox. Uşaqla uyğun hissə əslində 80-də 16 olmadı, amma natamış sayına uyğun hissənin 64-də 16 yazır. Deməli nə edir? Səhv elib. Deyir ki, səhvdir. Niyə? Niyəsini yazır ki? Çünki cavabı tapmışıq birincidə. Tapmışıq ki, uşaqlara uyğun hissə 80-də 16-dır. 64-də 16 hissə isə səhvdir. O, bu nə səhv eləyib? Natavam. Natavan götürüb qadınlarla kişiləri toplayıb, deyib 64 nəfər adam var, bəs uşaq adam deyil. Biz məxrəcə nə yazırıq? Filan qədər adamla filanı uşaqda. O təkcə götürüb qadınlarla kişiləri sayıb, deyib ki 64 nəfər adam var, bunlardan 16-sı uşaqdır. Xeyr, axı 64-dən 16-sı uşaq deyil, bunlar uşaqdır, bunlar qadınla kişidir, haradan uşaq oldu? İnsanlar deyəndə hamısını götürmək lazımdır. Yəni 80 dənə adam var və bu 80 nəfərin içindən 16-sı uşaqdır. Deməli 80-də 16 olmalı idi. Deməli ikincidə cavabımız olur ki, natavan səhv deyib. Keçdik üçüncüyə. Göy Cövdət nə deyir? Cövdət deyir ki, bu kəsirlər ixtisar olunduqdan sonra alınan bütün sadə kəsirlərin məxrəci 8-ə bərabər olur. Yəni yazaq baxaq. 80-də 24-ü ixtisar aparaq, yəni məxrəci 8 olacaq. Xeyr. Çünki bax 80-də 24-dən birbaşa yazıram. İkisi 8-ə bölünür, düzdür? 24-ü 8-ə bölsəm 3 alınır, 80-i 8-ə bölsəm 10 alınır. Məxrəc nə oldu? 10-da 3. Yəni sadə kəsir şəklində saldım, məxrəc 10 oldu. 8 olmadı. Bu deyirdi ki, bütün kəsirlərin məxrəci 8-ə bərabər olur. Artıq birincidən səhv olduğunu gördüm. Sadəcə qoy tamamlayaq, digərlərini də ixtisar aparaq görsün müəllim bizim tapşırığımıza baxanda 80-də 40-dır. İkisini də 40-a bölərəm birbaşa. 40-ı 40-a böləndə 1 alınır, 80-i 40-a böləndə 2 alınır. Bax, bunda məxrəci 2-də 1 oldu. Yəni sadə kəsirə çevirdim, çünki artıq 2-dən 1 ixtisar gəlmir və məxrəc 2 oldu. Sonra var idi. Bir də 80-də 16. 80-də 16. Burada da məxrəc və sürətin ikisini birbaşa 16-ya bölə bilərəm. Siz hissə hissə də gedə bilərsiniz. 16-nı 16-ya böləndə 1 alınır, 80-i 16-ya böləndə 5 alınır. Cavab oldu 5-də 5. Bunun məxrəci sadə ədəd sadə kəsir şəklində salanda məxrəci 8 olmadı. Nə deyilmişdi burada? Bir dənə tezdən baxaq. Alınan bütün sadə kəsirlərin məxrəci 8-ə bərabər olacaq. Səhvdir. Nəinki bütün, heç birisinin də məxrəci 8-ə bərabər olmadı. Birisinin məxrəci 10 oldu, birisində 2, birisində 5 oldu. Ümid edirəm ki, bütün başa saldıqlarımızı başa düşdünüz. Çünki çox asan bir mövzudur. Başa salınması da asan idi. Mənə də rahat gəldi başa salmaq.
Çünki hiss edirəm. Elə mövzular ki, adam başı sandı hiss etsin ki, o biraz qəliz mövzudur. Qabağındakı bunu tam başa düşməyə bilər. Amma bunu mən elə hiss elədim ki, tam ötürə bildim və ümid edirəm və inanıram ki, 99% başa düşsün. O 1% də kimdir? 1% elə belə videonu açıb fikri başqa yerdədir, ona görə başa düşməyib. Diqqətlə baxsa, neçə dəqiqədir? 15-20 dəqiqə uzaq başa dərsdə. 20 dəqiqəlik səhv edin, mükəmməl verin, ömürlük besiniz. Daha ömürlük çətinlik çəkməyin. Yəni bu mövzuda. Qabağınızda, çünki bu mövzular hər dəfə ömür boyu 11-ci sinif kimi çıxacaq. Çünki kəsirlər sizə həmişə lazım olacaq. Və salam. Ümid edirəm heç bir səhvim olmayıb. Əgər hansı bir səhv olubsa, üzrlüsən və kommentlərdə qeyd eləyin. Başqa nə deyirdim həmişə videonun axırında? Həmişə də yadımdan çıxır. Əvvəlini rahat başlayıram, axırını isə yadımdan çıxır nələr deyirdim. Hə, deyirdim ki, əgər video dərsi bəyənsə like etməyi unutmayın. Kanala abunə deyilsinizsə, kanala abunə olun və zəng işarəsinin üstündə basın və əlbəttə ki, məcbur edilmiş kimi olmayım. Kimə lazımdırsa, kim bu kanalı özü üçün yararlı hesab edirsə və kommentlərdə də fəal olun. Diqqətinizə görə çox sağ olun, sağ olun.